Havaların soyuması ilə hər il noyabrın 15-də çox mənzilli binalarda, məktəb və uşaq bağçalarında istilik sistemlərinin işə salınması həyata keçirilir. Verilən istilik enerjisinin təminatı ilə bağlı bir neçə ünvana baş çəkdik. Ötən gündən başlayaraq orta məktəblərdə istiliklə təchiz edilib. Elə yolumuzu Yasamal rayonunda yerləşən 158 nömrəli tam orta məktəbindən saldıq və buradakı istiliyin vəziyyəti ilə maraqlandıq. Sinif otaqlarında havanın temperaturu demək olar ki, orta səviyyədə idi. Bizim məktəb də həmçinin istilik sistemindən təchiz olunubdur. Gördüyünüz qədərlə mən də qısa köynəkdəyəm, bu da deməkdir ki, hər şey yaxşıdır. Sinifdə temperatur orta dərəcədədir, məktəbdə də həmçinin heç bir narazıçılığım yoxdur. Olsa da inşallah ki, həll olunar. Bu bir neçə il oxuduğum müddətdə mənim heç vaxt istəyən, yəni məktəblərdə olan istilik sisteminə narazılığım olmayıb. İndi də yəni həmişəki vəziyyətdir. Temperatur orta ölçüldü və ona görə yəni özümü narahat hiss etmirəm sinifdə. Hər şey normaldır. Mən 2A sinifində oxuyuram. Sinifimiz istidir. Sinifimizin havası çox yaxşıdır. 3D sinifində oxuyuram. Sinifimiz çox istidir. Rahat dərs keçə bilirik. Məktəblərə istilik veriləndən bəri özünüz də görürsünüz, şahid olursunuz ki, sinifimiz otaqlarımızda, hal-hazırda bizim sinifimizdə istilik normal qaydada. Bunu uşaqların geyimindən də siz görürsünüz. Bütün məktəblərdə olduğu kimi, bizim məktəbdə də Azər İstilik Təşkilatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən məktəblərə istilik sistemi verilmişdir. Bütün otaqlarda istilik sistemi vardır. Lakin bəzi otaqlarda istiliyin paylanması zəifdir. Yaxın günlərdə bu texniki səbəblərin aradan qaldırılmasına inanırıq. Orta məktəbdə istiliyin təminatı ilə bağlı fikirləri öyrəndik. İndi isə üst tuturuq Yasamal rayonunda yerləşən yaşayış binalarından birinə. General Akim Abbasov 7 ünvanına aid olan bu binada istilik sistemi hələ ki işləmirdi. Bu evdə 62-ci ildən yaşayıram. Havalar soyuyur və həmişəki kimi böyük problem istiliklə bağlıdır. Mən 5-ci mərtəbədə qalıram. Balaca otaqda ümumiyyətlə batareya qızmır. Zalda isə istilik azdır. Suyu açıb boşaldıram ki, yaxşı dövrənələsin. Amma bu da kömək etmir, temperatur qalxmır. Əslində, istiliklə bağlı yalnız indi deyil, həmişə problem olub. Çox nadir hallarda olur ki, istilik sistemləri normal qızsın. İstilikdən əsər alamət yoxdur evdə. Hətta biz təzə radiatorlar üçün təzələmişik ki, ayın 15 istiliyə olacaq, heç nə də yoxdur ortaqda. Deyim ki, desinlər köynədir, onun bir problem var. Zat turbalarına can dəyişmiş yazır, heç bir istilikdən ləməsər aləmət yoxdur. İstilik sistemi verilib, hamıya verildiyi kimi, biz 5 mərtəbədə qaldıq birinci mərtəbəsində. Amma evi tam isidmir də, yaxşı, düzdür verilib, amma tam isidmir evi. Ona görə də məcburu kondisioneri yandıraq əlavə. Görünən budur ki, ötən gündən başlayaraq paytaxtımız istilik sisteminə keçsə də, istilik təchizatında hələ ki çatışmazlıqlar var. İstiliklə bağlı problemlər tam həllini nə vaxt tapacaq sualının cavabına studiyamızdakı qonaq aydınlıq gətirəcək.